Hər günə vaxtında məlumat almaq istəyirsinizsə kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik. Azərbaycan da iyunun 1-inə görə gözlənən hava şəraiti açıqlanıb. İyunun 1-ində Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, ara bir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin gecə bəzi yerlərdə yağış yağacağı, şimşək çaqacağı ehtimalı var, mülayim şimal qərb küləyi esəcək. Havanın temperaturu gecə 16-21 dərəcəC istidir. Gündüz 23-28 dərəcə istiləcək. Atmosfer təzyiqi 757 mm cıvə isturundan 761 mm cıvə isturunə yüksələcək. Nisbi rütubət gecə 70-80%, gündüz 50-60% olacaq. Azərbaycanın rayonlarında bəzi yerlərdə fasilələrlə yağış yağacağı gözlənilir. Ayır-ayır yerlərdə isə xarakterli intensiv olacağı, şimşək çaxacağı, dolu düşəcəyi ehtimalı var. Gecə və səhər bəzi dağlıq rayonlarda duman olacaq, qərb küləyi ara-bir güclənəcək. Havanın temperaturu gecə 15-20 dərəcəcə istidir, gündüz 27-32 dərəcəcə istidir. Dağlarda gecə 6-11 dərəcəcə istidir, gündüz 13-18 dərəcəcə isti olacaq. Hər gün hava haqqında məlumat almaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik.